Allah adama rəhmət eləsin. İmam Hüseyn əleyhissalamın şəhadətindən sonra İbn Ziyad məlun Küfə məscidində qalxdı minbərə. İmam Hüseyn əleyhissalama pis sözlər dedi, təhqir etdi və Allahı şükür etdi. Diqqət edin. Allah höccətin faciəli şəkildə şəhid eləyibdi. Qalxıb Peyğəmbər minbərinə, məsciddə cəmaət hamı sakit qalmışdı. Diqqət edin. Əksəriyyət, belə deyək, hamı sakit qulaq asır. Bir nəfər azad kişi, böyük şəxsiyyət Abdullah ibn Əfif iki gözdən kör, bir gözün Cəməl döyüşündə vermişdi, bir gözündə Səffeyn döyüşündə. Qalxdı ayağa. Əlini şiyəsi oldu. Dedi, ey Mərcanənin oğlu, ey Allah düşməni, yalancı oğlu yalancı sənsən. Çünki İbn Ziyad bu cəsarət eləmişdi Həzrətə, yalancı oğlu yalancı demişdir. Yalancı oğlu yalancı sən özünsən, sənin atındır və o kəsdi ki, səni burada əyləşdirib qüdrətə çatdırıbdır. Peyğəmbər övladlarını öldürürsən və minbər üzərində onlara pis sözlər deyirsən. İbn Ziyad göstəriş verdi ki, az yaşlı gənc qızının qarşısında onun başını kessinlər. Amma İbn Əfif neynədi? İmam Hüseyn məzlum idi, ondan o təhlükəli anda qalxıb müdafiə elədi. Bir halda ki, millət hamı susurdu. O susanlar nə qazandı? Əbədi lənət, nifrət, zillət qazandı. 1400 il sonra biz burada İbn Əfifi yad edirik. Nə üçün? Çünki zülmə qarşı etiraz elədi. Məzlumdan müdafiə elədi.